dostlar, ki Sahil televiziyasında mən Tural İsmailovun təqdimatında siyasi baxış verilişinin ənənəvi cümə yekun buraxılışını izləyirsiniz. Siyasi baxışın dünənki buraxılışında mən həftə ərzində baş verən vacib siyasi hadisələrlə bağlı öz təhlillərimi təqdim elədim və bugün də hər zaman olduğu kimi qonağımızla dünən təhlil etdiyimiz məsələləri müzakirə edəcəyim. Bugün mənim qonağım daha əvvəldə siyasi baxışda qonağım olan millət vəkili Müşfiq Məmmədli demiş. Mən xoş gəldiniz. Xoş gördük. Müşfiq müəllim, bu həftənin ən vacib hadisələrindən biri bilirik ki, Moskvada MDB Dövlət Başçıları Şurasının iclasının keçirilməyi oldu. Siz nələri müşahidə etdiniz? O iclasda nələr gözlənildi? Bilirik ki, Ermənistan Başnaziri Nikol Paşinyanın da orada iştirakı oldu. Mən onun bir neçə təqdim etdiyi dırnaqarası sənədlərlə bağlı sual verəcəm, amma istəyirəm əvvəlcə bir mənzərəni şərh edəsiniz. Buyurun. Bu proseslərin 44 günlük müharibədən sonra gedən Azərbaycanın qələbəsindən sonra gedən prosesləri, antiterror əməliyyatından sonraki prosesləri analiz etdikdə bir mənalı şəkildə Azərbaycan qarşıya qoyduğu və xalqın uzun illər boyu qəlbində daşıdığı bütün ideyaların, bütün arzuların həyata keçdiyinə şahid olduq. Və əsas önəmli cəhət ondan ibarətdir ki, Azərbaycan bütün beynəlxalq normalara əməl edərək, indi biz Orta Şərqdə gedən proseslərə baxsaq, Rusiya-Ukrayna arasında gedən münaqişəyə diqqət getirsək, Azərbaycan mülki əhalinin hüquqlarını pozmadan, mülki əhaliyə bir xətər yetirmədən hərbi əməliyyatlarının öz ərazisini bərpa etmə uğrunda aparılan hərbi əməliyyatlarının bir modelini bütün dünyaya göstərdi. Bu, çünki bir tərəfdən Azərbaycanın haqlı davasının qələbəsi idi, ikinci tərəfdən isə Azərbaycanın bəyan etdiyi prinsiplərə necə riayət etməsinin bir nümunəsi idi. Və bundan sonraki prosesdə təbii ki, artıq Azərbaycanın yaratdığı reallıqların müvafiq beynəlxalq sənədlərdə fiksasiya prosesinin biz uzunmüddətli və gedən müzakirələr, bu müzakirələrdə meydana çıxan nüansları müşahidə edirik. MDB Dövlət Başçılarının Şurasında və MDB Dövlət Başçılarının keçirdiyi bu görüş, burada qeyri-formal xarakteri də var idi, formal xarakterli hissəsi də var idi. Burada biz yenə Azərbaycanın aparıcı mövqedə olduğunu müşahidə etdik və Ermənistanla Azərbaycanı bu sahədə təbii ki, müqayisə etmək mümkün deyil. Ermənistan ziddiyyətlər içərisində çırpınaraq sanki zorən bu prosesdə iştirak edən bir dövlət imicini verirdi və hətta o verbal işarələrə baxdıqda biz nəzər yetirik ki, Ermənistan hansı bir vəziyyətdədir və Ermənistan dövlət başçısının da orada sərgilədiyi bir insani performansa dəyər getirsək, dövlət başçısı, bilirsiniz ki, indi başnazir kimi dövlətin aparıcı simasıdır, onlardakı struktur. Biz çox acınacaqlı, çox gülməli və bəzənsə ağlamalı bir nüansların şahidi olduq. Və Ermənistan artıq özünün bu illər boyunca əkdiklərini biçmək mərhələsindədir. Burada məsələ Ermənistan sanki özünü konstruktiv göstərir və Rusiya ilə hansı münasibətlər çərçivəsində hərəkət edəcək, iki tərəfli görüşdə verilən açıqlamalar və yaxud dövlət başçılarının sammitində verilən açıqlamalar bir yana, amma real biz tamamilə fərqli bir şeyi müşahidə edirik. Ermənistanın başnaziri bu görüşə gedərkən Ermənistanın digər strukturlarının verdiyi açıqlamalar Paşinyanın orada verdiyi açıqlamalar tamamilə bir-birinə zidd təşkil edirdi. Biz bunu anlamaqda ümumiyyətlə beynəlxalq ictimaiyyətin nümayəndələrinin açıqlamalarına diqqət yetirdikdə, istər Rusiya nümayəndələrinin açıqlamalarına diqqət yetirdikdə hansı mövqedədir Ermənistan bir anlaşılmazlıq müşahidə olunur. Bilirsiniz ki, müvafiq beynəlxalq sənədlərdə, üçtərəfli sazişdə imzası olan bir dövlət kimi üçtərəfli bəyanata müvafiq şəkildə biz açıqlamaların yox, ona zidd açıqlamaların şahidi olduq. Zəngəzur məsələsi ilə əlaqədə olan məsələlər tamamilə qarmaqarışıq. Biz son 3 ay ərzində verilən açıqlamalar, atılan adımları analiz etsək, o dövlətin hansı mövqeyə sahib olduğunu araşdırmaq mümkün deyildir. Amma Cənab Prezidentin açıqlamaları bir mənalı şəkildədir. İstər Avrasiya məkanında Azərbaycanın rolu, istər qərb ölkələri ilə və biz qərb ölkələri deyərkən heç də bizə qarşı haqsız mövqe tutan Amerika Birləşmiş Ştatları kongresmenləri düşüncəsində olan dövlətləri və yaxud onu nəzərdə tutmayaraq bizimlə kifayət qədər mövqeyimizi bölüşən və bizə dost ölkələrimiz də vardır və bu ölkələrlə də olan münasibətlərdə Cənab Prezident kifayət
kifayet kadar konstruktif açıklamalar vermiştir ve bizim siyasetimiz de həmin o xətdə uyğun şəkildə davam edir. Amma təbii ki, bizə qarşı haqsızlıq edən Amerika Birləşmiş Dövlətlərinin kongresmenlərinin düşüncəsində olan ölkələrlə təbii ki, bizim münasibətimiz də özümüzün müstəqil bir dövlət kimi sərt münasibətdir və bu münasibəti də cənab prezident açıqlamanda bəyan etmişdir və Rusiya 24 kanalına verilən açıqlamada, Rusiya kanallarına verilən müsahibədə də açıqlamalarda, hətta o kiçik həcmli açıqlamada da cənab prezident bu nüanslarının hər birini qeyd etdi. Bu nüansı sizdən soruşacağım, Müşfiq mənim çox maraqlı məqamlara toxundunuz. Orada Ermənistan baş nazirinin verbal və görüntü olaraq düşdüyü miskin vəziyyətdən danışdınız. Mən dünənki verilişdə bir balaca özüm də toxundum o məqama. Əvvəlcə oteldən bir gülməli bir şəkil paylaşdı, yəni bir siyasi rəhbərə yaraşmayan bir şəkil Nikol Paşinyan. Arxasınca bütün fotolarda boynu bükük və əzik vəziyyətdə idi. Və bunların fonunda onun bilirik ki, uydurma bir dırnaq arası sülh kəsişməsi layihəsi var. Onu qoltuğuna vurub Rusiya prezidentinə təqdim edib, amma nə o İclasda müzakirə olunmadı, nə ümumiyyətlə Paşinyanın layihəsinə hansısa bir xüsusi diqqət göstərilmədi. Bunun fonunda isə İran-Ermənistan sərhədindən Rusiya sərhədçilərinin çəkilməyi ilə bağlı bir anlaşma olduğu vurğulandı. Bütün bu məqamları necə dəyərləndirirsiniz? Amma biz burada çəkilmədən daha çox sanki Ermənistanın da silahlı qüvvələrinin bu prosesdə iştirakı şəklində belə bir izlənimlər gördüm. İkinci məsələ ondan ibarətdir ki, Rusiya o sərhədlərin qorunmasını özü Ermənistana zorla qəbul etdirməmişdir. Xatirinizdədirsə, Ermənistan Azərbaycan torpaqlarını işğal edərkən əslində hərbi qüvvələri başqa istiqamətdə səfərbər etməkdən ötürü sərhədləri qorumaq Ermənistan kimi bir miskin durumda iqtisadi çöküş yaşayan bir dövlət üçün çətin bir durum idi, çətin bir problem idi o problemin həlli. Ona görə də əslində uğurlu dövlət olmamanın bir nümunəsi idi bu. Azərbaycan bilirsiniz ki, müstəqillik qazandıqdan sonra öz sərhədlərinin qorunmasını da özü həyata keçirdi və kifayət qədər də dünya standartlarına uyğun və beynəlxalq hüquq normalarına uyğun şəkildə istər hava sərhədləri, istər quru sərhədləri, istər su sərhədlərinin qorunmasını həyata keçirən bir ölkədir. Uğurlu dövlət modeli budur. Yəni mənim deməyim ondan ibarətdir ki, o zaman sərhədlərin qorunmasını kimsə zorla Ermənistanə qəbul etdirməmişdir. Ermənistan bunu edə bilməməyi ucubatından etmişdir. İndi sanki bir qədər də qərbə xoş görünməkdən ötürü, qərbin qarşısında, onlar təbii ki, hakimiyyətə gəlmiş o qüvvələr, qərbin qarşısında öhdəlik götürən və kifayət qədər müstəqil olmayan bir qüvvələrdir. Və biz bunu Ukrayna misalında da görürük, biz bunu başqa dövlətlərin də misalında görürük ki, başqa dövlətlərin iki dodağından çıxan sözlərdən asılı olan ölkələr, ölkə başçıları heç zaman ölkələrinə uğur qazandıra bilmirlər. Bu kontekstdən baxmaq lazımdır bu məsələlərə. İndi Ermənistanda bir qeyri-adi bir Ermənistan hansısa bir uğur qazanmamışdır ki, öz sərhədlərini özü qoruyacaq bir duruma gəlsin. Sadəcə olaraq bu da bir blef, bu da kimlərin qarşısında növbəti trans kreditləri və yaxud qrantları almaq üçün atılan bir addım. Bu müqabilində Müşfiq müəllim, indi mediada da müzakirə olunur ki, məsələn Rusiya buna razılıq veribsə, əgər deməli, Ermənistan da nəsə Rusiyanın qarşısında bir öhdəlik götürmüş ola bilərmi? Təbii ki, bu başqa cürdə mümkün deyildir. Çünki bilirsiniz ki, Zəngəzur dəhlizinin açılmasında biz qlobal cənub dediyimiz ölkələr də maraqlıdır. Qlobal cənub dedikdə biz burada həm Çini nəzərdə tuturuq, həm Hindistanı nəzərdə tuturuq, həm digər ölkələri nəzərdə tuturuq, hansılar ki, o yüklərin keçməyin maraqlıdırlar və o dəhlizin və yaxud həmin yol xəttinin açılmasında maraqlıdır. Biz bunu hansı formada adlandırırıqsa adlandıraq. Maraqlıdırlar və Rusiya özü kifayət qədər bu prosesdə maraqlı bir ölkədir və təbii ki, bu istiqamətdə gedən danışıqların pərdə arxası məqamlarında da müəyyən razılaşmaların və yaxud müəyyən Ermənistan tərəfindən geri çəkilmələrinin olması da labüddür. Müşfiq müəllim, siz cənab prezidentin Rusiya 24 kanalına müsahibəsi ilə bağlı fikir bildirdiniz. Orada sanksiyalarla bağlı, yəni dünyanın bir tərəfli sanksiya siyasətinin qəbul edilməz olduğunu vurğuladı cənab prezident və bu fonda dünən Maria Zaxarova bir açıqlama verdi. ABŞ tərəfindən Azərbaycana qarşı həmişə təzyiqlər edildiyini, amma Azərbaycan həmişə öz müstəqil siyasətini yeritdiyini və bu təzyiqlərə boyun əymədiyini vurğuladı. Bu açıqlamaları necə dəyərləndirirsiniz? Bu açıqlamaları dəyərləndirərkən biz bir qədər geriyə
baxmalıyıq. Geriyə baxdıqda biz nəyi görürük? Azərbaycan müstəqilliyinin ilk dövründə, xüsusən bayaq dediyim kimi, qərbin müəyyən dairələrinin və yaxud qonşu ölkələrin müəyyən bir dairələrinin dodağının arasından çıxan kəlmələrdən asılı olan miskin siyasi qüvvələrin Azərbaycanda hakimiyyətdə olduğu dövrdə, hansılar ki, indi qərbpərəst olublar dırnaq içərisində, hansısa bizə hansısa məsləhətlər verirlər, Əli Kərimlilər və digərləri. Bunların düşüncə tərzində olan dövlət modeli elə Ermənistan kimi son nəticədə duruma gəlib düşürlər. Və o zaman xatirinizdədirsə, Rusiyanın da müəyyən qüvvələri, o zamanki hakimiyyətdə olan, istəbilişmətdə olan müəyyən qüvvələr tərəfindən də Azərbaycana haqsız təzyiqlər olurdu. Cənub qonşularımız tərəfindən bizə olan haqsız təzyiqləri nəzərə alaq, düşünək və qərbin isə o durumda olan Azərbaycanın qarşısında hansı haqsızlıqları etdiyini biz görürük. O zaman 907-ci düzəliş qəbul. Təsəvvür edin ki, 1 milyon insanı öz torpağından didərgin salınmış, yurt yuvası tarımar olunmuş, torpaqlarının 20% işğal olunmuş Azərbaycana humanitar yardım etməkdən və yaxud beynəlxalq hüquq normalarının həyata keçirməsini tələb etməkdən, BMT-nin nizamnaməsinə uyğun şəkildə qəbul olunmuş qətnamələrin həyata keçirilməsini tələb etməli ölkələr, tələb etməli olan ölkələr Azərbaycana qarşı sanksiyalar tətbiq edirdi. Burada nəinki, tutaq ki, iqtisadi və yaxud nəinki silah məsələn alınması və yaxud silahlanma istiqamətində olan anlaşmaları heç biz danışmırıq. Onu kənara qoyuruq. Humanitar istiqamətdə də bizə qarşı necə haqsızlıqlar həyata keçirilirdi. Amma sonradan cənab prezident bunu tam açıq formada bəyan etdi. O zaman deməli, Əfqanistanda bilirsiniz ki, o sentyabr hadisələrindən sonra müəyyən terrorizmin kökünü qazımaq adı altında müsəlman ölkələrə qarşı bir səlib yürüşünə başlanıldı. O cümlədən də Əfqanistan da bura daxildir. O zaman Azərbaycan Amerikanın olmazsa Amerikanın siyasətində və yük daşınmalarında olmazsa bir olmaz bir dövlətə çevrildiyinə görə nəinki o 907-ci düzəlişi ləğv etdilər və yaxud qadağan etdilər və yaxud hansısa bir ona qarşı başqa bir qətnamə qəbul etdilər. Müvəqqəti olaraq deməli ölkə rəhbərləri, yəni Amerikanın ölkə başçıları tərəfindən davamlı şəkildə dayandırıldı 907-ci düzəlişin təsir alanı və Azərbaycanla əməkdaşlığa başlanıldı. Bu sanki əməkdaşlıq idi, görünürdü, amma belə görünür ki, biz təbii ki, hər bir ölkə ilə əməkdaşlıq etməkdə maraqlıyıq və verdiyimiz sözlərə də cənab prezident hər zaman deyir ki, verdiyimiz söz bizim imzamız qədər dəyərlidir və bu həyata keçirilirdi. Amma sən demə, qərbin müvafiq dairələri müəyyən bir zamanda özlərinə sərf edən istiqamətdə əməkdaşlıq edirlər, amma zamanı gəldikdə isə, özlərinə sərf etdikdə isə tamamilə bir öz tərəfdaş dedikləri ölkələrə arxadan necə zərbələr vurduğuna şahidi, ikinci bir siyasətdir. Bunu biz Əfqanistanda da gördük, bunu İraqda gördük, bunu Suriyada görürük, hal-hazırda da davam edir bu proses. İndi Orta Şərqdəki ölkələrin xalqlarının başına asılan oyunlarda görürük və s. Bu da bizim siyasətimizin artıq əslində istiqamətinin cənab prezident tərəfindən necə strateji istiqamətdə cızılmasının bir nümunəsini bizdə həm də onu görürük. Müşfiq müəllim, Rusiya baş nazirinin müavini Aleksey Averçuk belə bir açıqlama etdi ki, regionda reallaşacaq kommunikasiya layihələri Rusiyadan kənarda mümkün deyil, reallaşa bilməz. Bunu həm Ermənistana xəbərdarlıq, həm də İrana mesaj saya bilərik mi? Gəlin, biz indiki durumda Rusiyanın vəziyyətini bir analiz etsək. Biz nəyə görəcəyik? Baxmayaraq ki, müxtəlif qərb ekspertləri, analitiklər müxtəlif faciəli senariləri proqnozlaşdırırdı. Amma biz nəyə görürük? Rusiya öz o qlobal miqyasda öz mövqeyini hansı formada həyata keçirirsə keçirir və regionun ən böyük dövlətidir, regionun və super güc dediyimiz ölkələrdən biridir. Hal-hazırda o faktoru nəzərə almadan hansı infrastruktur layihələrini həyata keçirmək mümkündür? İkinci məsələ, həmin ölkələrin, MDB məkanında olan ölkələrin ortaq tarixi, ortaq göstərilən fəaliyyətlər və o cümlədən də iqtisadi və müəyyən bağların olması da nə qədər bunlar müxtəlif manipulyasiyalara tabi tutulsa da bunlar inkar olunmaz faktlardır. Və Rusiyanın iştirakı olmadan
Nə Qafqazda, nə Mərkəzi Asiyada, nə də heç yaxın şərqdə müəyyən bir proseslərin həyata keçirilməsinin çox çətin olduğunu biz müşahidə edirik. Ona görə də Ermənistan, əgər müstəqil siyasət yürütmək istəyirsə, enerji cəhətdən Rusiyadan asılılığı vardır. Təhlükəsizlik baxımından Rusiyadan asılılığı vardır. İnsanlar arasındakı olan müəyyən belə deyək də, xalq, diplomatiyası dırnaq içərisində dedikdə tamamilə asılıdır. Ermənistanın özündə əhali qıtlığı vardır. Əhalinin böyük əksəriyyəti Rusiyada fəaliyyət göstərir və oradan qazandıqları pulla öz ailələrini dolandırır. O zaman hansı infrastruktur layihələrini Azərbaycanın uğurla həyata keçirdiyi infrastruktur layihələrini, hansını ki heç kimdən asılı olmayaraq həyata keçirdiyi infrastruktur layihələrini Ermənistan Rusiyanın iştirakı olmadan necə həyata keçirdə bilər? Bütün bunlar suallardır. İndi hər halda Ermənistanı idarə edən siyasi qüvvə bu sualları ya özünə verir, hansı cavabları da tapırsa, indi o cavablar da göz önündədir. Əvvəl Müşfiq müəllim, ötən həftənin sonu bir sıra həmkarlarınız, millət vəkillərimiz, hörmətli xarici işlər nazirimiz Ceyhun Bayramova Yüseydin fəaliyyətinin dayandırılması, Azərbaycan-ABŞ münasibətlərindəki gərginliklə bağlı, özəlliklə ABŞ-dakı konqresmenlərin bir saxta müraciəti olmuşdu. Xarici işlər nazirimizə bir müraciət ünvanladı. Həmkarlarınızın bu müraciətini necə dəyərləndirirsiniz? Bu müraciətlərin dəyərləndirilməsi bayaq dediyimiz elə sizin apardığımız müzakirələrdən də çıxır. Biz bütün ölkələrlə Azərbaycan beynəlxalq hüquq normalarına uyğun şəkildə əməkdaşlıq edir. Bilirsiniz ki, istər Amerika Birləşmiş Ştatları, istər digər qərb ölkələri ilə kifayət qədər Azərbaycanın uğurlu əməkdaşlığı da vardır, olmuşdur. Və mən düşünürəm ki, bu ölkələrin bu cür Azərbaycana qarşı üzlənərək münasibətləri olmasa, bu münasibətlər də davam edə bilər və edirdi də. Amma məsələ burasındadır ki, Azərbaycan öz torpaqlarını azad etmişdir. Bilirsiniz ki, Böyük Britaniyanın Xarici İşlər Nazirinin verdiyi açıqlamalar tamamilə açıq şəkildə bildirilmişdir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir. Digər məsələlərdə, BMT-də olan müzakirələrdə də müxtəlif ölkələrin münasibətlərini öz dediklərindən çıxaraq, yəni Azərbaycanın əslində bu prosesdə haqlı olduğunu birbaşa və yaxud dolayısıyla yolla qeyd etmişdir. Əgər haqlıdırsa bu ölkə, o zaman o 60 konqresmenin müraciəti və Azərbaycana qarşı sanksiyaların tətbiq olunmasını tələb etmək və o tələb də dövlət katibinin fikirləri ilə üst-üstə düşməsi nə deməkdir? Yəni, bu zaman və sonradan müxtəlif ictimai təşkilatlar, müxtəlif qeyri-hökumət təşkilatları adı altında Azərbaycandakı siyasi stabilliyi pozmaq üçün müxtəlif vəsaitlərin ayrılması nə deməkdir? Əgər strateji əməkdaşlıqdan söhbət gedirsə, əgər bir-birimizlə qarşılıqlı münasibətlərdən gedirsə və qərb ölkələrinin, o cümlədən Amerika Birləşmiş Ştatlarının bu qədər iqtisadi marağı vardırsa Azərbaycanda, bilirsiniz ki, böyük iqtisadi marağı vardır, Azərbaycan enerji təhlükəsizliyinin bir qırılmaz bir zənciridir. O zaman Azərbaycandakı bu məsələlərdə bu ölkələrin tutduğu mövqe, bu ölkənin tutduğu mövqe nə deməkdir? Ona görə də təbii ki, kim bizimlə dostluq və əməkdaşlıq mühitində işləmək istəyirsə, Azərbaycanın hər zaman COP29-da da indi hal-hazırda ən son beynəlxalq görüşlər, beynəlxalq çərçivədə həyata keçirilən ən böyük tədbir kimi Azərbaycanın qapıları hər kəsin üzünə açıqdır. Azərbaycan hər zaman bütün həmin ölkələrlə, həmin qüvvələrlə əməkdaşlıq etmişdir və hər zaman da edəcəkdir. Ancaq bizim ölkəmizin başqa ölkələrin durumuna salmaq üçün kimlərsə bu addım atacaqsa, bu USAID də ola bilər, bu digər təşkilatlar da ola bilər və yaxud digər ölkələrin dövlət təşkilatları və yaxud qeyri-hökumət təşkilatları ola bilərsə, o zaman onların bizim ölkəmizdə hansı rolu və yaxud hansı yeri vardır? Mən bu istiqamətdə qiymətləndirirəm. Müşfiqəm, sonuncu istəyirəm çox qısaca bu sualı da cavablandırarsınız. Bu həftə Bidenin iqlim məsələləri üzrə müşaviri, Böyük Britaniyanın iqlim naziri, həmçinin BMT-nin iqlim məsələləri üzrə önəmli rəhbər şəxsləri Azərbaycandadır və 2 gün pre-COP, yəni COP tədbiri öncəsi müzakirələr keçirildi. Qısaca bir neçə cümlə ilə bunu necə dəyərləndirirsiniz? Təbii ki, Azərbaycanın böyük uğurudur COP29-u keçirilməsi, bu sammitin Azərbaycanda olması və Azərbaycanın öz üzərinə düşən öhdəlikləri bütün istiqamətdə. Yaşıl enerjinin gələcək perspektivləri, ölkədə ekologiyanın qorunması istiqamətində atılan addımlar və beynəlxalq çərçivədə Azərbaycanın verdiyi töhfə
Bu prosesi həyata keçirən ölkə üçün bütün ölkələrin həyata keçirilməsini, stimullaşdıran bir ölkə imici yaratmışdır. Hal-hazırda Azərbaycan öz üzərinə düşən bütün ölkələri həyata keçirdir və atdığı addımlarla və COP29-un keçirilməsini yüksək səviyyədə təşkil etməklə və mən nəzərinizə çatdırım ki, bunu digər ölkələr bir il, il yarım, iki il ərzində həyata keçirir, amma Azərbaycan heç demək olar ki, bir ildə deyil bu ayrılmış zaman. Bu onu göstərir ki, Azərbaycan yenə də öz üzərinə düşən öhdəlikləri, beynəlxalq hüquq normaları və COP29-un standartlarını nə tələb edirsə, onu həyata keçirən ölkədir. İndi kimlərinsə bu istiqamətdə obyektiv münasibəti varsa, gözümüz üstə yeri vardır. Kimlərsə qərəzli yanaşacaqsa, o zaman onlara da layiqli cavabı cənab prezidentimiz vermişdir. Müşfiq müəllim, detallı və geniş fikirləriniz üçün təşəkkür edirəm. Sağ olun. Xatırladım ki, bugün siyasi baxışda mənim qonağım millət vəkili Müşfiq Məmmədli idi. Hörmətli qonağımız çox maraqlı bir fikir səsləndirdi ki, Azərbaycanın hər kəsə münasibəti dürüst və səmimidir. Kim ki, bizə üzdən İraq münasibət bəsləyir. Hesab edirəm ki, elə onlar regionla bağlı və Azərbaycanla bağlı yanaşmaların o ədalətsiz və eyni zamanda ikiyüzlü mövqelərini də dəyişəcək deyirlər və hər halda itirən onlar olacaq. Sağ olun, salamat qalın.